9 noyabr Dövlət Bayrağı günü ilə əlaqədar Qaradağ rayonunun təhsil ocaqlarında silsilə tədbirlər keçirilir. Rayonun Müşviqabad qəsəbəsindəki 274 sayılı tam orta məktəbin şagirdləri Dövlət Bayrağı meydanında olublar. Şagirdlərə Dövlət Bayrağı meydanı haqqında ətraflı məlumat verildi. Bildirildi ki, meydan üçün seçilmiş yer Dövlət Bayrağının paytaxtın müxtəlif nöqtələrindən görünməsinə imkan yaradır. Ümumi ərazisi 60 hektar olan meydanda inşa olunan dayağın hündürlüyü 162 metrdir. Məktəblər meydanında 8 güşəli ulduz formasında yaradılan Dövlət Bayrağı muzeyləri ilə tanış oldular. Muzeydə müxtəlif dövrlərdə Azərbaycan ərazisində mövcud dövlətlərin, xanlıqların bərpa olunan bayraqları, həmçinin 17-18-ci əsrlərə aid gerdlər nümayiş olunur. Burada Azərbaycanın müxtəlif illərə qəbul olunan konstitusiyaları, poçt markaları, pul nişanlarının nümunələri, orden və medal da var. Dövlət Bayrağı Müzeyində Guinness Dünya Rekordları Təşkilatının Azərbaycanın Dövlət Bayrağı dirəyinin dünyada ən hündür bayraq dirəyi olduğunu təsdiq edən sertifikat da nümayiş olunur. Məktəblilər Ulu Öndər Heydər Əliyevin rəhbərliyi ilə müstəqil Azərbaycan dövlətinin yaranması, formalaşması və inkişafını, Prezident İlham Əliyevin ölkəmizin tərəqqisi ilə bağlı fəaliyyətinə əks etdirən çoxsaylı fotolar və sənədlərlə tanış oldular. Daha sonra 274 saylı məktəbdə keçirilən Bayrağımız Qürurumuz adlı müsabiqənin qalibləri mükafatlandırıldı. Məktəblilər bayrağa, vətənə, Azərbaycana həsr olunan şeirlər söylədilər, mahnılar ifa etdilər. Məktəbin direktoru Atakçı Cəfərov, rayon gənclər və idman dərəsinin rəisi Elçin Abbasov şagirdlərə uğurlar arzuladılar. Bir qrup məktəbliyə Qaradağ rayon gənclər və idman dərəsinin fərqli fərmanları və qiymətli hədiyələri təqdim olundu. Elçin Həsənli, Bəxtiyar Babayev, Tural Məmmədov xəbərlər.